Tanınmış türkiyəli psixoloq və yazar Doğan Güzeloğlu'nun meydi İstanbul'da yaşadığı evdə aşkar edilib. Biqaz xəbər verir ki, 83 yaşlı psixoloqun ölüm səbəbi hələ bəlli deyil. Hadisə yerinə gələn polislər araşdırmaya başlayıblar. Qeyd edək ki, Doğan Güzeloğlu 1938-ci ildə Mersin'in Silifki qəsəbəsində çox uşaqlı ailənin 11-ci övladı olaraq dünyaya gəlib. İlk təhsilini Ankara'da alan Doğan Güzeloğlu daha sonra İstanbul Üniversitetinin Psixologiya Fakültəsindən məzun olub. ABŞ'da doktoranturada təhsilini davam etdirən Doğan Güzeloğlu dünyanın bir çox ölkəsində konferans və seminarlarda çıxış edib. Mərhum alim, yenidən insan insana, savaşçı və s. kitabların müəllifidir. Allah rəhmət eləsin.